Kanal 13-ə danışan Ülviyə Qəmbərova deyir ki, qardaşı oğlu 4 yaşındadır, amma inkişafdan qalıb, gözləri də görmür. Uşağın anası özünü pis hiss etdiyindən danışa bilmədi. Ülviyənin sözlərinə görə qardaşı fəhlə işlər, uşaq üçün verilən pul isə ancaq yeməyinə çatır. 4 yaşı olsa da uşaq yeməyindən başqa heç nə yemir. Allah rızası üçün imkanlı şəxslərdən qardaşı oğlunun müalicəsinə kömək istəyir. 4 yaşı var, nə danışa bilir, nə də görmür gözləri. Qardaşımın da o imkanı yoxdur ki, bunu aparıb müalicə elətdirəm. Pensiyalı uşaq almağın, ancaq bunun tam pensiyasını yemək. Kimdən kömək istəyirsən? Dövlətimizdən, imkanlı şəxslərdən, Mehriban Əliyevdən. Yəni, mənim qardaşımın uşağına kömək eləsin. Anası çox əziyyət çəkir. Anası özünü pis elədiyinə görə danışa bilmədi. Ya uşağın gözləri görmək. Ya köməkli eləsinlər bax. Bu uşaq səhərə qədər bağırır, yatmır. Ya mənim qardaşımın balasına çox xahiş edirəm ki, kömək eləsinlər. Dövlətimiz kömək eləsin, imkanlı şəxslər. İmkanlı şəxslər. Ya bunu qardaşımın o qədər də imkanı yoxdur ki, bunu müalicəsinə apara. Ya bu uşağın gözləri görmək. Neçə yaşı var? 4 yaşı var. Yəni bundan artım da yoxdur. Heç nə də yemir. Sadəcə uşaq yeməyindən başqa heç nə yemir. Xahiş edirəm dövlətimizdən uşağa kömək eləsinlər.